Tərəqqi Sosial Tədqiqatlar İctimai Birliyi Saatlı, Sabirabad rayonlarında ucqar ərazilərdə erkən nikahların baş verməsinin qarşısının alınması üçün əlverişli mühit yaradılmasına dəstəyin artırılması, təşəbbüsü çərçivəsində gənc fəalların və könüllülərin iştirakı ilə ucqar kəndlərdə erkən nikah əleyhinə təbliğat kampaniyalarına başlamışdır. Təbliğat zamanı kəndlərdə əhalinin sıx toplandığı yerlərdə erkən nikah əleyhinə posterlər asılmış, kənd sakinləri arasında bukletlər paylanılmış, kənd sakinləri ilə fərdi söhbətlər və fikir mübadilələri aparılmışdır. Yerli icra və bələdiyyə nümayəndələri ilə görüşlər keçirilmiş, binaların qarşısına erkən nikahlar əleyhinə posterlər asılmış və kənd əhalisinin sıx toplandığı məkanlara divar rəsmləri çəkilmişdir. Aparılan fərdi görüşlər və söhbətlər zamanı erkən nikahları yaradan hallar və səbəblər, erkən nikah praktikasının qarşısının davamlı və effektiv şəkildə alınması yolları müzakirə edilmişdir. Müxtəlif fikirlər və təkliflər səsləndirilmişdir. Keçirilən təbliğatların məqsədi erkən nikah hallarının qarşısını almaq üçün daha effektiv, təsirli təcrübə, mexanizmləri və yanaşmaları tətbiq və təbliğ etməkdir. Sözü gedən təşəbbüs Avropa İttifaqının maliyyələşdirdiyi və BMT-nin inkişaf proqramının həyata keçirdiyi Azərbaycanda İnnovasiya Əsaslı və Dayanıqlı Vətəndaş Cəmiyyətinin İnkişafı layihəsinin dəstəyi ilə Tərəqqi Sosial Tədqiqatlar İctimai Birliyi tərəfindən icra edilir.